Özleri bilir, değiller. Menden de soruşmurlar. Bilasuvar rayon Süleyman Rəhimov küçəsinin bir qrup sakinləri etiraz ediblər. Onların etirazına səbəb küçələrinə işıq sisteminin çəkilməməsidir. Sakinlər bildirir ki, məcburiyyətdən onlar öz maddi vəsaiti hesabına işıq xətlərini qaz xətlərinə bağlayaraq evlərinə çəkiblər. Lakin biraz külək olan kimi o xətlərdə qırılır və sakinlər üçün təhlükə yaradır. Vətəndaşlar kanalımız vasitəsilə aidiyyəti qurumlara müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Özləri bilir, neyinirlər. Məndən də soruşmurlar. Olmasa biz işimizi görürüz. Yazıb pozanda, haradasa göstərəndə ondan sonra gəlir deyəsiniz, bizə nə demir? Həm çək, dənə bu qaz turbasına bağladıqlarımızı çək. Çək, apar müdürü göstərəsin. Ya biz çəkəyə ataq. Çəkib müdürə göstərmiş. Onu dəfələrlə müdür görürüz. Mən bilmirəm neyini. Ha bu şəkil çək. Lazım olan kənarın ilk anda açarız. Qazı olmasın, sonra xət çəkilərini ilə. Mən də istəmirəm. Burada kim Allah görsə, heç bilə düzəsin başı. Kim dini qanamaq istəmirəm. Amma mənim istəyər kiməsə. Mənim uşağımı, ya kimisə qonşumun uşağını toplursa, cavab verəcəksiz, verəcəksiz. Alın olsun Allah, bala cavab vaxtı dəbərəcəksiz. Məcburam onu, işıq ayrı. Ayrı işıqı. Bir dənə məcburam onu. Ayrı, ayrı. Ayrı, gəlin doğrayın. Gəlin doğrayın. Bu da ayrı da, axı saxta. Kim ayrı da? Başdan ayrı oradan. Məzbursan ayrı. Ayrı. 2003-cü ildən mən burada ev tikmişəm. Öz cibimizin xəddi ilə bu işıqları çəkmişik. Bu günlərdə icra nümayəndələri ilə məlumat verim ki, işıq idarəsindən gəliblər. Bizə deyirlər ki, niyə çəkibsiniz, niyə bu evləri işıqsız tikibsiniz? Və mən yaşamaq üçün ev tikməliyəm də, işığı sən çəkməlisən, sənin səlahiyyətindədir, sən bunu eləməlisən. Və mən kimə deyim? Kimə deyim əlbəm? Bax, bu işi var, xədlər... Smart kart qoyubsan, smart kart qoyulub, bu vəziyyətdə qaz turbalarına dirəkləri bağlanılıb, işıq çəkmişik. Nazik şunurlarla, ax şunurlarla. Bizim vəziyyətimiz budur, baxan yoxdur, heç kəs baxmıyor, dərdimizə çarə qılan yoxdur. Külək əsən kimi qırılır tökülür yerə, o günləri bir uşağa az qaldı toxura, gücünlə ayrılır. Vırmışdı daha doğrusu, gücünlə ayrılır. Yaxşı ki, ölüm hadisəsi olmadı. Və biz bundan artıq hesad, elə bax budur, budur. Bizim bax şunurlar, bax, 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 bax